Bir neçə gündür Şəmkirdə koronavirus xəstəliyinin yayılması ilə bağlı vətəndaşlar arasında çaşqınlıq yaranıb. Həqiqətə uyğun olmayan səs yazısı ilə əhalini qorxuya salan şəxsi Şəmkir polisi ifşa edib. WhatsApp sosial şəbəkə istifadəçisi olan bir qadın həmin şəbəkə vasitəsilə koronavirus pandemiyası ilə əlaqədar güya Şəmkir rayonu ərazisində vəziyyətin ağır olduğu barədə səs yazısı yayıb. Gürcüstanın Marneuli rayonundan gələn bir ailənin 7 üzvünün virusa yoluxması və həmin şəxslərin digər vətəndaşları da virusa yoluxdurması barədə uydurma məlumatların aldığı audio materialda heç bir dövlət qurumuna rəsmi məlumatlara istinad edilmir. Reallığı əks etdirməyən bu hal isə cəmiyyətdə çaşqınlıq yaradıb. Sözü gedən səs yazısı ilə əlaqədar Şəmkir rayon polis şöbəsində araşdırmalar aparılıb. Həyata keçirilən müvafiq tədbirlərlə həmin qadının Gəncə şəhər sakini 41 yaşlı Elmira Məmmədova olması müəyyən edilib. Saxlanılan qadın səs yazısının bu qədər ajitaj yaradacağını düşünmədiyini və bu səbəbdən Azərbaycan xalqından üzr istədiyini bildirib. Elmira Məmmədova əməlini etiraf edərək deyib ki, düzdür, bilmədən etmişəm. Amma yenə də bu səhvdir. Narahat etdiyim insanlardan üzr istəyirəm. Həqiqətən də bu bilərəkdən olmayıb. Sadəcə atamı və ailəmi qorumaq üçün bu addım atmışam. Tək bir insana, qardaşımın yoldaşına göndərmişəm. Yaratdığım narahatçılığa görə Azərbaycan xalqından üzr istəyirəm. Elmira Məmmədovanın barəsində yerli məhkəmə tərəfindən inzibati həbs qəti imkan tədbiri seçilib. Sosial şəbəkələrdə Şəmkir rayonu arasında koronavirusun yayılması ilə bağlı həqiqətləri əks etdirməyən məlumatlar yayan şəxsin şəxsiyyətinin müəyyən edilməsi istiqamətində Şəmkir rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilmiş əməliyyat tədbirləri nəticəsində Gəncə şəhər sakini 23 yanvar 1979-cu il təvəllüdlü Məmmədova Elmira Məmməd qızı olduğu müəyyən edilmişdir. Elmira Məmmədova rayon polis şöbəsinə dəvət edilərək onunla profilaktik söhbətlər aparılıb. Düzdür, bilmədən eləmişəm, amma yenə də bu səhvdir. Narahat etdiyim insanlardan da üzr istəyirəm. Həqiqətən bu bilərək olmayıb, sadəcə atamı qorumaqdan ötürü, ailəmi qorumaqdan ötürü tək bir insana, ailə üzvümüzə, qardaşımın yoldaşına göndərmişəm. Yaratdığım narahatçılığa görə Azərbaycan xalqından üzr istəyirəm.